Türkiye'li ticaret ve eğlence kompleksi sizin rahatlığınızı temin eder. Ekskluzif gece kıyafetleri, zövklere uygun giyimler ve ayakkabılar, rengarenk parçalar rahatlığınızı temin eden mebel ve yatak desteği. Uşaqlarınıza sevinç bəxş edən oyuncaklar, ev eşyaları, seramik, məişət avadanlıqları sizin tələblərinizə uyğun. Bundan əlavə Elit Co supermarketi və inanılmaz əyləncəli Queen istirahət mərkəzi xidmətinizdə. 2 ildir ki Elit ticaret mərkəzi sizin rifahınız üçün durmadan çalışır. 2 yaşını qeyd edən Elit avqustun 20-si saat 20:00-da açıq səma altında hamını unudulmaz və möhtəşəm şov proqrama dəvət edir. Həmin günü Aygün Kazımova, Ədalət Şükürov, Vüqar və estradamızın digər ulduzları şov proqrama qatılacaqlar.